Gören boyda qətl hadisəsi baş verib. Hadisə rayonun Tatarlı kəndində qeydə alınıb. Daxili İşlər Nazirliyinin Gəncə Regional Qrupunun baş inspektoru Eşkin Qasımov bildirib ki, Göranboy rayon polis şöbəsinə Safıkür kənd sakini Alidə Kazımovanın öldürülməsi ilə bağlı məlumat daxil olub. Cinayəti törətməkdə şübhəli bilinən Alidə Kazımovanın oğlu 2005-ci il təvəllüdlü Şahin Əmrahov polisə könüllü təslim olub. Baş verən qətlin bəzi təfərrüatları məlum olub. Belə ki, Alidə Kazımova ilə onun övladı 2005-ci il təvəllüdlü Şahin Əmrahovla aralarında daimi mübahisə olub. Mübahisədən sonra Şahin Əmrahov anasını bıçaqla qətlə yetirib. Qeyd edək ki, qətlə yetirilən Alidə Kazımovanın iki qızı, iki oğlu var. Qadının həyat yoldaşı bir neçə il bundan əvvəl avtoqəzada dünyasını dəyişib.